Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İran Prezidenti İbrahim Rəisi və Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın ölüm xəbəri rəsmən elan olunandan dərhal sonra İran hökuməti təcili iclas keçirir. Bu barədə İranın rəsmi İRNA agentliyi məlumat yayıb. Məlumat üçün əlavə edək ki, artıq İran Prezidenti İbrahim Rəisi və digər dövlət rəsmilərinin olduğu helikopterin qalıqları tapılıb. Allah rəhmət eləsin.